Ermənistandan keçməklə Naxçıvana çəkiləcək dəmir yolunun maliyyə xərclərinin necə ödənəcəyi artıq müzakirə olunur. Dekabrın 14-də Azərbaycan və Ermənistan liderlərinin bu layihənin icrasının razılaşdırmasını elan edəndən sonra Ermənistan baş nazirinin müavini deyib ki, bu ölkənin ərazisindən keçəcək 45 kilometrlik dəmir yolunun inşası 200 milyon dollara başa gələcək. Baş nazirin müavini Mier Qriqoryan bu haqda Azadlıq Radiosunun erməni xidmətinə məlumat verib. Amma Mier Qriqoryan dəmir yolunun Ermənistan ərazisinə düşən hissəsinin nə vaxt inşa olacağını açıqlamayıb. Amerikada siyasi şərhçi Paul Goble Azadlıq Radiosuna deyir ki, Azərbaycan və Ermənistan bu layihədə qeyri-bərabər durumdadır. Azərbaycanın pulu var, Ermənistanın yox. Azərbaycana Türkiyədə kömək etməyə hazırdır. Ermənistanın isə resursu yoxdur. İran bir dəfə deyib ki, Ermənistana kömək edə bilər, amma çox adam buna inanmır. Rusiya da Ermənistana yardım etməyə bilər. Qərb də hələ ki, tərəddüd edir. Ona görə də məncə, maliyyələşmə ilə bağlı razılaşma əldə olunmayana qədər Bakı və Yerevan tikinti işlərinə tam start verə bilməyəcəklər. Amma Ermənistanda siyasi şərhçi Richard Kerakasyan Nikipində deyir ki, ona sızdırılan məlumata görə bu dəmir yolunun çəkilməsinin bir hissəsi Avropa Birliyi tərəfindən maliyyələşəcək. O deyir ki, elə son Brüssel görüşündə də əldə olunan razılaşmalardan biri budur. There has been substantial funding from the Asian Development Bank. Bu vaxta qədər Asiya İnkişaf Bankı və Dünya Bankı Şimal-Cənub dəhlizini əhəmiyyətli dərəcədə maliyyələşdirib. Bu layihə yeni layihənin maliyyələşdirilməsi üçün imkanlar aça bilər. Bundan başqa Avropa Birliyi də həm Azərbaycana, həm də Ermənistana bildirib ki, layihəyə investisiya qoymaq istəyir. Mənə bunu özəl görüşlərdə deyiblər. Avropa Birliyi istəyir ki, Yerevan və Bakının ticarət və nəqliyyat əlaqələrinin bərpası üzrə yekun razılığa gəlmək prosesini sürətləndirsinlər. Or final agreement on the restoration of trade and transport. Richard Kerakasyan deyir ki, Ermənistan dəmir yolları Rusiya tərəfindən idarə olunduğu üçün Rusiyanın da müəyyən qədər investisiyasının olacağını gözləyir. Rusiya dəmir yolları Azadlıq Radiosunun bu barədə sorğusunu cavablandırmayıb. Amerikalı şərhçi Paul Goble əlavə eləyir ki, Avropa Birliyi vəsait ayırarsa tərəfləri bir-birindən seçməyəcək, hər ikisinə vəsait verəcək. Amma əlavə eləyir ki, Avropa Birliyi bu barədə açıqlama vermədiyi üçün hələlik burada bir gəlişmə yoxdur. O ki, qaldı yolun Azərbaycandan keçən hissəsinə Bakıda iqtisadi təhlilçi Natiq Cəfərli deyir ki, bu marşrut üzrə dəmir yolunun bir hissəsi yeni qurulub. Azərbaycanın bir neçə il bundan öncə İran və Rusiya ilə bir layihəsi var idi, Şimal-Cənub dəmir yolu layihəsi. Həmin layihənin tərkib hissəsi olaraq Rusiya sərhəddinə qədər dəmir yollarının bir çox hissəsində təmir işləri görüldü. Yəni, Zəngəzur koridoru söhbəti olmadan belə o yolların bəzi hissələrində bu Cənub-Şimal dəhlizinə görə Fars körfəzindən Baltik dənizinə qədər bir yeni marşrutun açılmasına görə yollarda təmir işləri görüldü. İndi əsas məsələ o 127 kilometrlik sərhəd boyu, İran sərhəddi boyu dəmir yolu fətti var idi Sovetlər dönəmində. O yolun bərpasından gedir, çünki 127 kilometrlik həmin yol dağıdılıb, işğal vaxtı dağıdılıb. İndi həmin sahədə iş gedir və həmin bölgənin, o 127 kilometrlik bölgənin bərpasından söhbət gedir. Bu yolun Azərbaycan hissəsinin Horadizdən Ermənistan sərhədinə qədər olan 100 kilometrlik hissəsinin çəkilişi başlayıb. Azərbaycan rəsmiləri yolun xarici mənbədə maliyyələşməsi barədə açıqlama verməyiblər. Keçən 44 günlük müharibədən sonra atəşkəs bəyanatı imzalayan Azərbaycan və Ermənistan həm də regionda kommunikasiya xətlərinin bərpasını razılaşdırıblar. Bu xətlərdən biri də Rusiya ilə Ermənistanı birləşdirən, o cümlədən Azərbaycanın əsas ərazisi ilə onun Naxçıvan Muxtar Respublikasını birləşdirəcək dəmir yoludur. Bu dəmir yolu həm də Ermənistanı İranla birləşdirəcək.